Yaxın günlərdə sağlamlığınızın qeydinə qalmalı, aktivliyi azaltmalı və günəş altında daha az zaman keçirməyə çalışmalısınız. Yeni Sabah, Azlent, Aza istinadla məlumat verir ki, NAA, Tesis Peak sistemləri və dünya üzrə beynəlxalq meteoroloji laboratoriyaların məlumatına görə, bir gün öncə K indeksi 4 olan orta intensivlikli maqnit qasırğası yer kürəsini bürüyüb. Bugün bizi çətin gün gözləyir, amma sabah qasırğanın intensivliyi artaraq qırmızı səviyyəyə qalxacaq. Alimlərin hesablamalarına görə iyun 20-də qasırğa nisbətən mülayim olacaq. Bazar günü isə təsir səviyyəsi K-Index 5-kin qırmızı səviyyəsinə yüksələcək. Belə bir qasırğa sağlamlığınızın pisləşməsinə və baş ağrılarına səbəb ola bilər. Günəş alovlarının yaratdığı bütün qasırğalar güc səviyyəsinə görə təsnif olunur, KLA-indeksi 2-dən K-indeksi 9-a qədər. K-indeksi nə qədər yüksək olsa, onun nəticələri bir o qədər güclüdür. K-indeksi 5-dən yuxarı olan bütün qasırğalar qırmızı səviyyəlidir. Onlar peak, GPRS, mobil və ya radio rabitəsi ilə bağlı problemlər yarada bilər. Çox zaman belə günlərdə insanlar sağlamlığının pisləşməsindən, baş ağrılarından, konsentrasiyanın pozulmasından, yuxunun pozulmasından şikayətlənirlər. Xroniki xəstəlikləri və immuniteti zəif olan insanlar risk altındadır. Qasırğanın mənfi təsirlərini minimuma endirmək üçün sağlam həyat tərzi qaydalarına riayət edin. Belə günlərdə stressdən, ağır yüklərdən uzaq durmalısınız. Daha az yağlı, qızardılmış, duzlu və ədviyyatlı yeməklər yemək vacibdir. Bunun əvəzinə daha çox tərəvəz və meyvə yeyin, həkimlər məsləhət görürlər. Qəhvə, siqaret və spirtdən imtina edin. Daha çox maya içmək, adi su və ya bitki çayları məsləhətdir. Otağı mütəmadi olaraq havalandırın və ən azı qısa müddətə təmiz havada gəzməyə çalışın. Mümkünsə günün eyni zamanda yatın və kifayət qədər yuxu aldığınızdan əmin olun.